Delfinlər suda yaşayan dəniz məməliləri qrupuna aiddidilər. Delfinlər adətən dənizlərdə rast gəlinir, lakin bəzi növlər şirin suya da girə bilər. Delfinlər ağıllı və sosial heyvanlardır və bütün dünyada insanlar tərəfindən maraqla izlənir. Delfinlər balinaya bənzər xarakterik bir quruluşa malikdirlər. Onların uzun, yuvarlaq bir bədəni, üzgəcələri və güclü quyruğu var. Onların dərisi sadəsən hamardı. Onlar müxtəlif rəng birləşmələrinə malik ola bilər. Ən çox yayılmış rənglər boz və ya mavidir. Bu dəniz məməliləri ünsiyyət üçün müxtəlif səslərdən istifadə edirlər. Üstün eşitmə qabiliyyətləri sayəsində ovlarını əks sədadan istifadə edərək tapa bilirlər. Onlar həm də sosial qruplarda yaşayır və mürəkkəb sosial əlaqələr yaradırlar. İnsanlarla qarşılıqlı əlaqəsi sayəsində delfinlər turizm sənayesinə məşhurlaşıb. Bəzi yerlərdə insanlar delfinləri təbii yaşayış şərətlərində izləmək üçün qayıq turlarına çıxırlar. Bununla belə delfinlərin təbii yaşayış mühitinin qorunması vacibdir və bu növlərin rifahını təmin etmək üçün etik turizm təcrübələri lazımdır. Delfinlərin insanlarla qarşılıqlı əlaqəsi və kömək etmə qabiliyyəti də diqqətə layiqdir. Bir çox hekayələr dənizçilərin delfinlər tərəfindən xilas edilməsi və ya itmiş dənizçiləri tapan delfinlərdən bəhs edir. Delfinlər həm də xəstə insanların müalicəsində istifadə olunan heyvan kimi də xidmət edir. Xüsusilə autizmli və digər xüsusi ehtiyacları olan uşaqlarla delfin terapiyası ünsiyyət bacarıqlarının inkişaf etdirməyə və motivasiyanı artırmağa kömək edə bilər. Bununla belə delfinlərin təbii yaşayış mühiti çünündə təhlükələr var. Dənizin çirklənməsi, ovçuluq Dəniz səsinin çirklənməsi və yaşayış mühitinin məhf edilməsi kimi faktorlar delfin populyasiyalarına mənfi təsir göstərə bilər. Buna görə də delfinlərin qorunması və onların yaşayış yerlərinin davamlı idarə olunması böyük əhəmiyyət kəsb edir. Bəzi ölkələr və beynəlxalq təşkilatlar delfinləri qorumaq və onların populyasiyalarını nəzarət etmək üçün müxtəlif tədbirlər görürlər. Dəniz qorluqlarının və qorunan ərazilərin yaradılması, ovçuluq məhdudiyyətlərinin qoyulması, Bədəniz çirklənməsinin azaldılması kimi addımlar, delfinlərin sağlamlığını və gələcəyini qorumaq üçün vacib addımlardı. Delfinlər təbiətin unikal və vacib hissəsidir. Onların ağılı, ünsiyyətçilliyi insanları ruhlandıran və heyran edən keyfiyyətlərdir. Təbiətə verilən əhəmiyyət və dənizlərin qorunması delfinlərin və digər dəniz canlılarının yaşaması üçün həyati əhəmiyyət kəsb edir. Qafur Qərib, GünTV